Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salatu vesselamu ala Muhammedin ve alihi tahirin ve lanetullah ala a'daihim ecmaîn. Min al-an ila liqa'i yawmiddin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdatan min lisani yefkahu qawli. Keçen mövzularımızı biz gəflətin üzərində qurmuşduq. Yadımızdadsa danışmışdıq ki, gəflət elə bir amildir ki, insanın xoşbəxtlik yolunun, səadətinin düz üzərində dayanır. Əgər bir insana doğrudan da qəflət hakimdirsə, o insanın nicatı çətindir. Çünki qəflət bütün bildiklərin, bütün həqiqətlərin müqabilində durur. Bir xeyli məsələlər danışdıq, ayələr və hədislər dedik. Ondan sonra dedik ki, qəfləti aradan aparmaq üçün müəyyən məsələlərə diqqət etməliyik. Ki, keçən dərsimizdə, keçən görüşümüzdə biz ölümdən danışdıq. Dedik, ölüm qəfləti aradan apara biləcək ən mühüm təsirə səbəb olan amillərdəndir. Bugün isə qəflətin aradan aparacaq başqa bir amildən danışmaq istəyirəm. Hədislərdə var ki, moizə insanı qəflətdən oyada biləcək qüdrətdədir. Moizə yəni nəsihət. Moizə yəni öyüd, nəsihət. İnsan moizə ilə qəflətdən qurtara bilər. Əleyhissalam buyurur ki, qəflət moizə ilə aradan aparıla bilər. Başqa bir hədisdə buyurur ki, Əleyhissalam oğluna İmam Həsənə buyurur ki, qəlbini moizə ilə dirilt. Peyğəmbərdən də belə hədislər var. Ki, qəlbin pasları moizə ilə aradan gedir. Bilirsiniz, burada bir antoloji məsələ var. Moizə insanın qəflətinin aradan getməsində bilirsiniz niyə təsirə malikdir? Burada bir antoloji rabitə var. Nə deməkdir bu? Moizəyə insanın daxili və kimliyi, yəni fitrəti, moizə, yəni həqiqətləri ona anlatmaq. Buna meyillidir. Onda bir fitrət var, onda bir vicdan var. Onun bir ağlı var və ruhiyyəsi elə bir biçimdə yaradılıb ki, moizə yəni haqqı ona demək də, onu haqqı demək, onu haqq atmosferinə salmaq. Bu vaxt insan yolunu dəyişə bilir. Bu insana təsirli ola bilir. Eşitmisiniz bəzi ayələrlə, bəzi hədislərdən ki, qəlbi möhür bağlamış kəslərə moizə nəsihət təsir eləməz. Görürsünüz, söhbət sözün özündə deyil təkcə. Qarşı tərəfin qəlbi də mühümdür. Fitrət də mühümdür. Ona görə də moizə insanın ruhunun qidasıdır. Qəfləti aradan aparan amildir, bu öz yerində, amma həm də ruhun qidasıdır. İnsan moizə və nəsihətə möhtacdır. Çünki qəlb onunla qidalanır. Biz dünya həyatındayıq deyə, İnsanı qəflət basa bilir istər-istəməz. İnsana qəflət hakim ola bilir. Fikrimizi başqa şeylər apara bilir. Ona görə də insan moizə ilə həmin balansı saxlamalıdır. Başqa əlacı yoxdur. Başqa əlacları hərəsi bir tərəfi düzəldəcək. Əslində, ölümün özü də bir mənada moizə kimidir. Əlbəttə, mən burada moizənin də tərifini verməliyəm. Amma bir hədis oxuyum. Moizə ruh və canların sığalıdır və qəlblərin cilalayıcısıdır. Görürsünüz, eyni həqiqətləri deyir. Qəlblərin cilalayır, balansı saxlayır. Elə edir ki, insan həyatın təbii nəticəsi olan qəfləti aradan aparır. Çünki insanın daxilində bir, həm moizə nədir? Haqq sözlərdə, o haqq sözlərə qarşı bir cazibə var insanda. Ona görə də moizə ilə insan qidalanmalıdır. Bu dərmanı insan həmişə qəbul etməlidir. Moizəsiz olmaz. Hətta bir hədisdə buyurur ki, Peyğəmbər, ey Əbazər, məni nəsihət et. Ey Əbazər, məni nəsihət et, moizə et. O da təəccübləndi. Dedi, ya Rəsulallah, siz Allahın ən əzəmətli varlığısınız.
Biz sizi necə moiz etməliyik? Dedi, qoy mənim də qulağım nəsiyyət eşitsin. Bunun bir mənası budur ki, başqalarını istəyirdi anlatsın ki, Peyğəmbər, yəni mən də istəyirəm ki, siz də istəməlisiniz moizəni. Başqa bir mənası budur ki, insanın moizəyə ehtiyacı var, onu anlatmaq istəyirdi Peyğəmbər. Bundan o tərəfə söz yoxdur. Peyğəmbər bu ki, ey Abazər, məni nəsihət et. Yəni nə? Yəni mənə haqqdan da, nəsihət et, məni pis yoldan çəkindir sözü deyil bu. Moizə yəni mənə haqqdan danış, haqqdan xəbər ver. Niyə? Çünki ürəyim bunu istəyir. Əslində Quran oxumaq moizədir. Çünki insana haqqdan danışır. Yəni haqqı insanın yadına salmaq lazımdır. Yadına salan kimi o öz-özünə qayıdacaq. Ona görə insanlar, indi mən burada qoy burasını da deyim sizə ki, moizə bir neçədir. Bir neçə cür. Biz bunların bəzilərində toxunacaq. Məsələn, Quran bir moizə növüdür. Bunun hədislərini deyəcəm və Quran barəsində danışacağam. Başqa bir moizə hər şeydən ibrət götürməkdir. Hadisələrdən ibrət götürməkdir. Bunun barəsində də danışacağam. Amma ən mühüm dediyimiz məsələ budur ki, insan moizədə hansısa bir məsciddə olan xütbələrdə iştirak eləsin. İnsan hansısa moizə xarakterli kitabları oxusun, hansısa moizə xarakterli məsələləri insan eşitsin, baxsın, axtarsın, onunla təmasda olsun, ki qəlbinin qidası olsun, həqiqətlərdən eşitsin, ahirətdən eşitsin, Allah barəsində eşitsin, əməllərin təcəssümündən eşitsin, fərqi yoxdur, günahların pisliyindən eşitsin, müxtəlif. İnsan bunları eşitməyə məcbur. İnsan haqq sözləri, yəni moizəni, yəni moizə haqq sözləri. Bunları eşitmədikcə insanın qəlbi qəsavət bağlayır. Çünki o çox təmasda olur axı. Çox təmasda olur deyə dünya ilə istər istəməz. Buna lazımə deyirlər. Təbii nəticə olaraq insan qəlbi çiçlənir, qəsavət bağlayır, pas bağlayır. Ona görə də insan mütəmadi moizə eşitməlidir. Mənim ustadlarımdan biri mənə deyirdi ki, heç vaxt moizəni tərk etmə. Hətta alimlər belə ki, özləri elm sahibidirlər. Onlar da hər həftə və yaxud da günün hansısa bir hissəsini moizə ilə olurlar, moizədə olurlar. İndi lazım deyil ki, geçsin ki, məsələ qulağı alsın, nəsə oxuyur həqiqət barəsində. Hətta o ustad deyirdi ki, onlar moizəyə də qulağı alsınlar, özləri alim olsalar da başqalarının moizələrində iştirak edirlər. Xütbələrində iştirak edirlər. Çünki xütbə nəsihətdir də, hansısa bir həqiqətdən danışır hər dəfə. İnsan mütləq moizə əhli olmalıdır. Əgər moizə əhli olmasa, qəlbin qəsavət üstünə qəsavət gələcək. Qəsavət üstünə qəsavət gələndən sonra artıq insanın həqiqətləri anlaması çətinləşəcək. Həm günah bu funksiyanı yerinə yetirir. İnsan günah etdikcə onun ürəyinin anlaması azalır, ruhunun anlaması azalır. Həm də qəflət bu işi görür. Ona görə də qəflətə həmişə pərdə deyirlər. Qəflət pərdəsi. Qəflət pərdəsi insanın alıcılığının qarşısını kəsir. Siz elə bilməyin ki, qəflət yəni informasiya kasatlığı. Bu deyil qəflət. Qəflət insanın ruhunun haqla arasının kəsilməsidir. Haq sözlə, yəni qidasının verilməməsidir ki, o cəhətdən ruh zəifləyir. İnsanın daimi qidası olmadığı sürəcə nəsihət cəhətindən onun artıq ruhunun qidası kəsilir. Ona görə də o zəifləyir. Ona görə onun alıcılığı itir. Görürsünüz, çoxdandır moizələrə qulaq asmayan, dindən uzaq düşən biri bir dəfə yaxşı bir moizəyə qulaq asan kimi heç elə bil ki, neçə müddətdir dindən kənarda və yaxud da xütbələrdən kənarda qalmayıb kimi ona təsir eləyir. Qəlb o dəqiq alıcılığını gündəmə gətirir və fitrət öz işini görür, qidalanır və o bir də ayağa qalxır. O yenidən öz mənəvi və dini işlərini daha da fəallaşdırır. Ona görə də insan çalışıb moizə xarakterli məsələlərin içində olmalıdır. Allahın nümayəndələri bizə sifariş ediblər ki, bizdən istəyiblər, bizi yönləndiriblər ki, biz bəlkə də bizim tez-tez hər an
xutbəyə qulaq asmağa vaxtımız olmasa, kitab oxumağa vaxtımız olmasa, insan hər şeydən ibrət almalıdır. İbrət almalıdır nə? Yenə deyirəm, ibrət və moizəni xahiş edirəm. Bu dəfəlik qəlbə lazımlı bir fitrətə oyanış üçün lazımlı bir qida kimi anlayın. Xahiş edirəm. Bu dəfə bunu bu mənaya anlayın. Yəni deməyin ki, mənim informasiyam artdı. Ona görə belə yox. Elə etmək lazımdır ki, fitrətə o söz dəysin. O məsələ fitrətə dəysin. Yəni insanın ruhunun qidası olsun. Nəinki bildim. Bildim informasiya xarakterli yox. Hər şeyi insan belə çevirməlidir. İnsan həyata baxış eynəyini dəyişməlidir ki, həyatın bütün anı onun üçün moizə xarakterli olsun. Moizə xarakterli budur ki, yəni moizənin verdiyi təsiri versin. Necə oturub qulaq assaydım mənə hansı təsiri verərdi? Həmən eynəklə həyata baxmalıyam. Əleyhissalam buyurur ki, zirənc adam o adamdır ki, hər şeydən öyüd götürür. Görürsünüz? Təkcə kitab oxumağa, hansısa xütbəyə qulaq asmağını da gözləmir. Hər an o hansısa hadisələrdən ibrət götürür. Hansısa hadisələrdən ruhunu oyadacaq və onu öz fəaliyyətini davam elətdirəcək bir şeyin arxasındadır, qidanın arxasındadır. Buna diqqət eləyin. Mən istəyirəm bu moizənin necəliyini biraz da dərinliyinə gedib bir də anlatmaq istəyim. Siz bunu bədənlə, bir bədənə aid olan misalla daha da məsələnin həqiqətinə varid olmaq istəyirəm. Siz təsəvvür edin ki, bilirsiniz də bədən özü-özünü bərpa eləyə bilir. Allah insan bədənini belə yaradıb ki, o özü-öz problemlərini həll eləyə bilir. Bədən, bizim çox xəbərimiz olmadığı məsələləri bədən daxildə özü həll eləyir. Biz çoxlu mikroblarla tanış oluruq, viruslarla bədənimiz tanış olur. O özü onları tərki silah edir. Bədən. Ona görə də hətta bəzi viruslarda, məsələn uşaqlarda belədir, uşaqlarda bəzi viruslarda həkimlər məsləhət görürlər ki, tutaq ki, biz bəzən uşağı bağçaya göndərmərik ki, orada çoxlu viruslu uşaqlar və hər dəfə də təzə vaxtı gedəndə də çox narahat olur, xəstələnir. Həkimlər məsləhət bilirlər ki, əl vurmayın. Qoy uşaq o xəstəliyin içində olsun və o viruslar onun bədəninə daxil olsun. Bədən özü o virusundan mübarizə aparmaq üçün immunitet ələ gətirsin. Bədən özü düzəldəcək onu. Onun xəstə olmağına bir müddət ey valideyn səbr elə. Ey bədən sahibi səbr elə. Bədən özü onu axtarıb tapıb ona uyğun bir müdafiə mexanizmini düzəldəcək. İmmunitet ələ gətirəcək. Bədənin belə bir xüsusiyyəti var. Özü-özünü bərpa edə bilir. İstəyirəm, deyəm ki, xahiş edirəm, ruha da belə baxaq. Ruh özü-özünü bərpa edə bilir. Elə bilməsən ruha nəsə edirsən. Sən onun qidasını ver. Moizə, haqqı ona denən, sən elə bilmə özünsən. Sən haqqı bədənə deyəndə, haqqı bədənə deyən, yəni ruha daha doğrusu, sən haqqı ona deyəndə, onu Allah elə bir biçimdə yaradıb ki, o özü onu qida anlayacaq. Sən özün də fərqində olmadan hansısa bir təsirlənmənin şahidi olacaqsan. Halbuki bu iradi deyil. İradi deyil. O ruha Allahın verdiyi bərəkətdir. Necə cismə belə bir bərəkət verib? Hətta bəzi dərmanların təsiri budur ki, getsin, dərman özü sağaltmasın. Getsin, o xəstəliyi aradan apara bilən yerdə qıcıq yaratsın dərman ki, bədən özü bu məsələ ilə məşğul olsun. Dərmanın da bəzən funksiyası bu olur. Ona görə də ruhun qidası məsələsi budur ki, Allah sanki bizdən istəyir ki, iradə etsin eləməyə ehtiyac yoxdur. Sən mən yaratdığım ruha, fitrətə haqqı eşitdir. Haqqı eşitdir, qoy eşitsin. Sən arama qoy eşitsin ruh. Ruha bir şeylər toxunsun. O özü başa düşəcək. O özü gələcək. Ona görə deyir ki, günah etməyin. Çünki günah etən insanlara xətəmallah əla qulubihim və əbsarihim, onların qəlbi möhürlənir. Peyğəmbərin əmisi Əbu Ləhəb Peyğəmbər çox işlər gördü. O heç cür oyana bilmədi. Nəsihət və moizə ona heç bir təsir qoya bilmədi. Hər şeyi gördü, bildi. Amma görürsünüz, fitrət doludur deyə
ağlın da gücü çatmır. Xutbələr insana heç bir təsir. Onun üçün alimlərin Allah sizin de demək istəyir ki, müdaxilə eləməyin. Mən fitrəti ilə yaratmışam ki, o özü bilir. Sən icazə ver, ey ağıl sahibi insan. Ağlınla apar onu möizənin qapısının kəndarına çatdır. Başqa hər şeyi öz edəcək. İnsan bax belə özünə kömək etməlidir. Bir məsələ budur ki, insan digər şeylərdən də möizə almalıdır. Ona görə də ən zirənc insan budur. Həzrət Əli buyurur ki, ən zirənc insan budur ki, o ümumiyyətlə hər an ruhunu aktiv saxlamaq istəyir deyə, o hər an məsələlərə ibrət və nəsihət eynəyi ilə baxır. Bütün hadisələrə. İmam Əli Əleyhisselam buyurur ki, ağıllı o adamdır ki, təcrübələr ona öğüt verir, nəsihət verir. Bu dəfə bizi təcrübələrə göndərir. Sən ki gördün bu dostun belə edəndə bu nəticəni alıb, sən yadında saxla bu məsələni. Bu məsələ qoy səndə bir oyanış yaratsın. Ki o bu halda onun aqibəti belə oldu. Bu səni düşündürsün. İmam Kazım əleyhissalamdan bir gün Harun Ər-Rəşid yazır ona ki, məni möizə et, mənə bir yaxşı bir nəsihət et. İmam Kazım əleyhissalam ona belə yazır cavabında. Yazır ki, sənin gözünün gördüyü elə bir şey yoxdur ki, onda öğüt və möizə olmasın. Çox maraqlı məsələdir. Aləmlərin Allahı bizi də elə yaradıb və bu aləmi də elə yaradıb ki, bütün aləm insanın qəlbinin diri qalması üçün, onun yaxşılıqlara sürüklənməsi üçün möizə və nəsihət yeridir.